Qəlb boş bir şey deyil, qəlbə nəyisə öyrədəsən. Qəlb doludur, artıq qəlbdə gözəlliklər var. Din deyir ki, əməl ilə qazı çıxardı o gözəllikləri. Heç də hər şeyi eşitməklə öyrənmə. Əməl qazır da, elə bir torpağı çəkir qəlbdən. İçəridə xəzinə başlayır üzə çıxmağa. Əməllə qazıyın qəlbinizi. Çıxardın onu üzə. İslam bir nə deyir? Qəşəng yaşayın. Uşaqlarınıza məhəbbət göstərin. Bir-birinizlə mehriban olun. Bir-birinizin abırını aparmayın. Əməllərini araşdırmayın. Hüsnü zənn eləyin. Pis gümana düşməyin. Gözəl yaşayın nə üçün? Çünki yaxşı bir ortam, mühit yaransın ki, içiniz çiçəklənə bilsin. Əməllə, həyat tərzi ilə, rəftarla. Qəlb əməlin əsiridir. Sən mənə denən necə yaşayırsan, kimlərlə oturub durursan, nə vaxtacan oturursan, necə danışırsan, necə gülürsən, mən sənə deyim, sən qəlbin nə vəziyyətdədir, fikrin necədir. Bunlar hamısı təsir eləyir fikrə.